Bu gün həm də Azərbaycanın milli təhlükəsizliyində əmək olan bir ailə başçısının ad günüdür. Keçmiş kəşfiyyatçı Bahadır Hüseynovun keçdiyi maraqlı ömür yolunu isə Ayşəm Rüstəmova fərqlidir. Kürsünüzündür. Təşəkkür edirəm. Şey Bizim şirkət. <laughs> Bu gün 93 yaşını təbrik etdiyimiz general-mayor Bahadır Hüseynov, Böyük Vətən Müharibəsi iştirakçısı, bütün SSRdə tanınan təcrübəli kəşfiyyatçıdır. İndi daşımaqda çətinlik çəkdiyi medalları vaxtilə o Qara dənizdən Xəzər dənizinə qədər uzanan sərhədləri qorumaqda göstərdiyi şücaətlərə görə qazanıb. Bahadır Hüseynovun həyat yolu Naxçıvanda başlasa da, ömrünü sərhədlərdə keçib. 1941-ci ildən 60-cı ilə qədər SSR-nin cənub sərhədlərinin qorunması həmyərlimizin idarəsində olub. 1976-cı ildə şəxsən Heydər Əliyevin göstərişi ilə Azərbaycan Dövlət Təhlükəsizlik Komitəsinin birinci müavini vəzifəsinə təyin edirən Bəhadr Hüseynova general-mayor rütbəsini də məs o təqdim edib. Bu vaxtı o Əliyev rəis təevvət işte, etdi ki, biz düşdüyümüzə görə biz bizim şəhid qoşumlarımıza Ən birinci yerdə gedən Razıət qalan biri də onun sədri Seyrəbəhdurdur. Nəsar gördük haşı. Orda 2-ci şöbədə Ağollanlardakı Heydərəli ödür rəisidir. Məlcicdir o şöbə. Pağdurseynov öz həyat yoldaşı ilə də işlədiyi Dövlət Təhlükəsizlik Komitəsində tanış olub. Milliyyətca Tatar olan Məryəm xanım haqqında danışanda müharibələr görmüş, müxtəlif ölkələrdə əməliyyatlar keçirmiş. Kəşfiyyatçının səsi indi də titrəyir. Böyümə dedilər ki, başdan biri. Cavan qadın gəlir, xanım gəlir. Onun yaxşı qəbul edilməli qaldı. Nəzətdə olum, hağım burada. Üçücü gündən sonra ev verəri. Məndə də düşdü bu. Də düşdüm və dördüm barış cəzə, barışlım barış cəzə o xanımın qorlay düşdü. Bunu ciz etməyalı bir şey. Nə mənim qarşı ölmətim yaxşı oldu həyatı ölkələrin, şəhərlərin sərhəddində keçən general Mayora biz həyatının bu sərhəddində yalnız sağlamlığı arzulayırıq. Çünki vətənpərvərlik üçün bu canlı ensiklopediyanı vərəqləməyə çox ehtiyacımız var. KGB-də işləyən